Cemal kişi. Dale. Senin çok güzel üzümün var. Bakıram bu üzümü yaxşı belə yetişib. Həm də ki, mənə qəribə geldi bunun. Bu neçə ildir ki bu? Belə palıd ağacı kimi. Onu neçə ildir bu? O hardasa bir 20 il olar. 20 il olar. Əgər onun böyük budaqları, hə, onun böyük budaqlarını kəsməsə, bir neçə ilə lapı boydalar. Elə mi? Bəli, o budaqları kəsirik, ildə dəyişirəm, o kötü yetə alınasın. Bu nə üzümüdür bu, belə bu, salxım kimi, maşallah, nə çox gətirir, belə, elə bil ki, bu qulluqdan asılıdır, hə, qulluqdan asılıdır. Bu, ax kardinaldır. Ax kardinaldır. Ax kardinaldır, deyirlər. Baxaq görə bunu yetişib mi bu? Yox, hələ yox, hələ yetişmir. Bu, hardasa sentyabrın 5-i onu yaxşıdır da, elə bil, elə bil, abqoradır, tükməzədir. Sonra bu, seyni üzümüdür. Bu, seyrək salxımlar. Ha. Əla dadı var. Ha. Bu üzümü Gəncədən gətirmişəm. Ha. Qara salxımdır. Bunu indi adın indi vallahi yalan deyərəm. Amma o qədər şirindir, heç balla müqayisə edə bilmərəm. Ha, bunların hamısı üzümdəndir. Üzümdür, qonur üzüm deyirlər. Ha, buna qonur üzüm deyir. Adı necədir? Ha, bir yoxdur elə bir təzyiqimi salaq da. Bir. Muğan zonasından sitrus meyvələr də yetişdirmək istəyirəm. Bəli, sitrus meyvələr gəlir yetişdirirəm. İndi gələcəkdə bir dənə limon gətirəcəm, təxminən 1 kilo. İmişlidən ki, mən bu qədər bu meyvəçiliklə bağlı göstərirəm. Deyəsən, artıq İmişlini də salacaqlar Kənd Təsərrüfatı Nazirliyində bağçılıq zonasına. Bəli. Muğanın torpağı, Muğanın torpağında, mən sübut eləyirəm ki, Muğanın torpağında yetişməyən ağac yox. Çox sağ ol, Gülən. Sən zəhmət keçmir kişisən. Zəhmətinin də bəhrəsi var. İndi sənin o gözəl bağrı da sonra gəlib baxacaq. İndi su varmısa girə bilmədik. 66-cı ildən rəssamsan. Çəkir. Cəman, bunun bu dəmir yumruqdur. Bəli. Bu da dağdağan ağacı var burada. Bir dənə bu dağdağandır, bu qozdur. Hə, bu dağdağandır, bu qozdur. Hə, bu... Bu qartaldır. Qartaldır. Hələ hazırdır. Hə, hazırdır. Hələ düzəldəcəksən. Bu qartaldır. Bəs bu nədir? Bu təyyarə şəkli olacaq. Təyyarə olacaq. Hələ düzəldirsən bunu. Bəli. Nəsə indi bu yapışdıracaqsan onu da düzəldəcəksən. Qanadları olacaq, təkər olacaq. Bu qu quşudur. Bu nədir? Qu quşudur. Boğazı da var. Orada gətirmişsən onu göstərim. Bu da ki Nupaqadidəki dovşandır. İndi sən gətirdin bunu Cəmal. Bu demək bu dedin ki bu qu quşudur. Başı da budur, hə? Bəli, bunu belə çap kəsəcəm belə, qoyacam bura. Ağzı geri baxsın. Belə o heç bu belə qədər effekti olmur.